Ümid edirəm ki şam bi yeyirsiniz. İnşallah ki nuş olsun sizlərə. Eee, erzəliyim xidmətisə, eee, içimdə hissədə xidmət izləyəm və ikinci hissədə çalışacağam dil ilə imperator ruh il ilcisində danışaq. Keçən həftə dilə görə danışdıq. Dediq ki, dil əslində danışmaq vasiləsi deyil, danışmaq aləti deyil, danışmaq üçün bir əbzar deyil. Bəlkə dil fəcirləşmaq sistemidir. Dil de ki bizə deyir, dünya, cəhambinin, farsca cəhambini deyirlər. Fəlsəfə dünya görüşün nədir olsun, o dildir bizə deyir. Hər dilin özünə aid bir cəhambinisi var. Hər dilin özünə aid bir fəlsəfəsi var. Dünya görüşü var. Və bu çox cəlbedicdir. Bir iki də nə icazə buyurun sizə misal verim bununla əgər tapa biləsəm yazılarımı misal yazmışdım ki mən sizə bu misallardan deyim bu misallarla görəsiz nə qədər dil e, bu məsələdə ciddi təsir görür. Misal verəcəm məsələn. eee Almanda alman dilində çilik kəlməsi qapını açarıxa e, hatar deyiruq biz fikirlərirəm. Hatarı ki salırıq qapını açaq. O açar ya hatar. Almancada dedim keçən həftədə kəlmələr, sözlər ki, ağızdan çıxır, ərəbcədə arvaqdı kişidir. Söz ki ağızdan çıxır o sözün özü. Bəzi dillərdə arvaqdı kişidir. İngiliscədə arvaqdı çişidir. Yəni beləsidir ax, dişidir, erkəkdir və bir də vesətdə xadəd ə nə dişi də nə erkəkdir. Bu indi görürük ki söz dişi olanda insanlar hatarı, çıqapını salırıq, atırıq, bu hatarı necə görürlər? Erkək olanda söz necə olar? Almancada kilid ya hatar sözü arvaddır. Bağışlayın, işte, kişidir. Alman dilində kişidir. Gərx ki, çiçil olduğu üçün haçara bula deyəndə ki, haçar nədir bir şeydi. Bu haçarı görsətəq cibimizdən haçarı çıxadaq. Görsətəq deyək ki, bu maşının haçarı, ya qapımızın haçarı. Bunu siz nədir görürsüz? Bunu soruşublar danışməndilər, mühəkkimlər almanlı çiçilərdən, arvadlardan, uşaqlardan, böyüklərdən, kəndlərdə, şəhərlərdə, böyük şəhərlərdə, kiçik şəhərlərdə hər yerdə soruşublar. Nəticəsi belə oldu. Üç dişidir. Çox möhkəmdir, ağırdır, dəmirdəndir. İstifadə üçündür, faydalanmaq üçündür. Həm də xərçindir. Yəni bəxti həm də kəsərdi və dəndəlidir. Baxın. Kişinin nəcirləri beləsi deyir. İndi həmin söz, yəni haçar sözü eee İspaniya dilində dişidir. Görək ki, dişi olanda həman kilidi necə düşünürlər. İndi kişi necə görürlər Almanlar? Şöydü. Möhkəmdir, ağırdır, ərzəlilik xımsa damırdı. O bir şey istifadə etməq üçündü, yəni bir iş görmək üçündü, kəsərdi və dəndəlid. İndi görək şə arvad olanda beləsi olur ya yox. Baxın. İspaniyalılar da eyni həman kişilərdən, arvadlardan, şəhərlərdə, kəndlərdə böyük, kiçik hamıdan soruşublar. Bir çox adamlardan belə olubdu. Qızıl kimidi? Çilid ha, hatar. Qızıl kimidi? Dərk elmə olmaz. Onu düşünmək olmaz. Zərifdi, yumşa, yəni nazih, hünər, incədir. Zərifdi. Sevməlidir. Kiçikdir. Xanım, yenə yani baxın, kişidən nədir düşünəcək var? Yoğun, yeqa, ağır. Ağır işləyəcəyən, ağır işləyəcəyəm, şey kişidir. Nədir? Xanımlar, qızılınla normalda işləri var. Yəni, ee, qızıl necə? Qızılda görürsünüzsə, xalalar dişini ağzına peləylər, çünki qızıl çox yumşaq deyil. Dişlə, dişləyəndə de diş batar. Xalis qızıl diş batar. Bunu çünki xali bir qızılı hardan biləyirsən xalistdir, 24 ayardı, yoxsa təğəllübi var. Dişivə vuran da diş batmaz. Oradan bilərlər ki, bu xalis qızıl deyil. İndi qızıl kimidir xanım? Həman haçar. Necə deyirlər, xanımları dərk eləmir ox. Kişilər heç vaxt, mən də kişiyəm, mən də dədiyəm, mən də ərəm. Bizlər, kişilər, arvadları dərk eləmir ox, düşünmür ox, yalandan deyirəm. Hər kəs deyil yalan danıyır. Axı mən ki doğmamışam ömrümdə. Mən ki heç vaxt hamilə olmamışam. İki şey olmamışam, iki canlı olmamışam. Mən ki heç vaxt bir dənə uşağı doğmamışam. Heç vaxt gecəni süpəcən ayiq qalıb ona süd verməmişəm. Heç vaxt uşağın köhnləsini yumamamışam. Heç vaxt onun nə bilim südüyü ilə oynamamışam falan eləməmişəm. Heç vaxt o falan edəndə mən floncur olmamışam ki Necə mən bir nənəni düşünərəm. Bir xanımı necə düşünərəm? İmçansızdır. Acəb bir kişi deyir, o arvadı toğlamaq üçün deyir. Arvadlarımız da bilirlər, özləri çəyirlər istirir, o kişi də sevinsin. İndi görürsüz, bir də nə iki də nə məmləkətdir, biri Alman, biri İspaniya. Bir dana bir şeyə kilidə, biri deyir arvaddır, dişidir, biri deyir erkəkdir baqışları gör söz nə qədər fərqlədi. Çünki arvad olduğu üçün arvadada nisbət verilən şeyləri verdilər kilidə. O şeylər içi çişlər, ki, çişlər də almanlar da kişi gördükləri üçün o şeyçi kişi də görürlər, onları verdilər dəmirdə. Yəni bir də mə bu kilidə baxmaqda, bu haçara baxmaqda iki dünya var. Biri də onu yumşaq, nazik, zərif, incə, sevməli, oynatmalı düşünməməli gördülər, arvadları da düşünənmiruq. Bir, bir dedə yox, çox ağır, yoğun, dərdi dəyməyən bir şey gördülər. Yəni ikinci bir baxışdı dünyaya. Bunlara deyirlər farsça cəhân-bini dünyanı görmək. İndi burada haçarı gördük. İndi icazə buyurun görək ki, körpü necədir? Körpü kəlməsi. Körpü kəlməsi almancada bu səfər dişir, İspaniyada erkək. Yəni bu səfərdə aksin götürdük. Bəyəcən bilində erkək idi, indi erkək olan yerdə dişi idi. Körpü kəlməsi sözü ki, ağızdan çıxır. Onu almancada dişi deyirlər, dişi deyirlər. Eee İspaniyacada erkək deyirlər. İndi görək ki Almanlılara deyəndə bu körpünün bizə də dinləncəli bir şeyidir. Bundan nəciz düşünsən də, bunu baxanda zehnivə nə-nələr gəlir. Görək o bizə nə deyir. Deyir ki, Almanlılar belə deyirlər. Gözəl. Şik. Hassas. O qədər hassas ki, rahatçılıqla ürəyin sındırmaq olar. Sülhü tələbdi. Cəzzabdı. Və xoş hal eliyəndir, sevindiricidir. Həm də e, dar uzundu. Nəcə bu qızlar incə kəmərlər? Gözəldi, yəni arıq, uzun. Arıqdı, siləndirdi. Baxın, tamam gözəlliklər ki, bir xanımda görürlər, körpüyə verdilər. Gözəldi, çöyçəkdi, şikdi, e, həssasdı, rahatca məsələn sındırmaq olar sülh isteyəndə analar atay insanları çəkicidir çəkir özünə tərəf hər şəhərdə hər yerdə köylü şörpəyə adamlar çox gedirlər görüşünə sevindiricidir insanları sevindirir və hə belə nazih uzundur görürsüz indi görək İspaniyalılar şə bunu deyirlər kişidi görək orda nədir olur İspaniyalılar bunu erkək görürlər deyirlər ki çox böyükdür Çox böyükdü. Özüdə təhlükəli bir şey idi. Həm də uzundu. Hətta çox cücüllüyüdü. Həm də çox zornuddu. Həm də çox-çox e, yəchədiyi bir uzun saxtman kimi bir şey idi. Nə menə. Yekə, hünərsiz, incəsizlik var verdilər çörpüyə. Çünki kişini kör İncesiz görüllerde də Dünyanın her yerinde normalde bu cürdür. Çişiler biraz zıpırtı görsünler. Elbette bunu dedik orasında diyor. Dünyada tamam her heyvanların da içinde kişilere kredi veren mevzuda kişiye bakıyor. bir kredi veren. Kişilerin tavusun göyçəyi quyruğu ha çox keçədi belə çətirin açır. O kişidir, erkəkdir. Xanım odur ki, quyruğu belə olmaz. Zeyranın gözəli gözləri keçənki olan, başda in boynunuzda olan keçə odur. Kuşlarda gözəli odur ki, səsi çox gözəldir ya e, gözəl. Hər halda, eee diqqət buyursanız çiçilər Kiş, e, biraz cəyətçidirlər amma hər halda da indi belə salıbdı. Kiçiləri cəhətdə yazıbıraq döyaq çünki arvadlara əziyyət veriblər, vırıblar, döyübblər tarixdə. İndi də e, vurulur. Hər Allah kessin. Peləs. Arz elim məsəl görürsüz dilə indi istəşək geyissək çörpü məsələsinə və haçar məsələsinə görürsüz. E, ağızdan çıxan sözdür amma bir sözü arvad dişi deyəndə mən mənə gözəlliklər var verirlər o sözə. Həman cəlməni. Əgər erkək deyirlər gözəllikləri alınlar, bəhlikləri, işçilikləri, işləməklər verirlər ona. Yəni dün, dil özü ilə dünya baxışı, fəlsəfə gətirir. Odur ki, dünyanı necə görürsən, nəylə görürük? Dünyanı biz sözlərlə görürük və sözlərlə düşünürük və sözlərlə düşündürürük. Sözlər çə ağzımızdan çıxır, o bizim dünya görüşümüzdür. Az gəbura. Xanım gəl təşəkkür et bura. Xanım, lütfən gəlin bura. Fərqlidir. Dünya baxışıdır bu sözlər. Bir xanıma necə baxırsan? Qızım, tu gəbura. Nazın dücəbura. Cülün dücəbura. Başıva dolanım dücəbura. Qadanın nənə dücəbura. Canım sənə qurban dücəbura. Baxın. Dünya baxışlarıdır. Sözdədir amma fərqlidir. Yəni söz siz dünyanı necə görürsüz və nədür istəyirsiniz? Onu istir. Cəsarətiniz varmı? Cəsarətiniz varmı? Cəsarətimiz var eləyə bilərsiz sözlərimizi E, geri Allah farslardan öz sözümüzlə danışaq. Sufaşların sözlərində bir şey yoxdur bizə birə. Dünya baxçalarında nə var? 90 ildir gəliblər bura, günü-gündən dalıya gedirlər. Dünya qabağa gedir. Hesaplayın 4 dənə saxtımanı düzəldib, 2 dənə körfü düzəldib, 2 dənə xiyaban salıblar. Hesaplayın ki, dünya bu müddətdə nə qədər gedib, də hara gediblər, onlar hardadır? yalıq almış məmləketlərinin hesablamayın. Japonunun hesablayın ki, eyni zamanda ki, Nizi hərəkət başladı demişəm ona görə istəmirəm təvziq verəm. Eyni zamanda Qacarlar başladı. Japon hardadır? İranlı farslar hara aparırlar? Məmalik-i məhrusəni bağışlayın. Məmalik-i məhrusəni farslar hara aparırlar? Japon bu gün dünyanı idarə edir. Ordusu yoxdur. Ordusu yoxdur, tüfəngi yoxdur. Cəmisli yoxdu, təyyarəsi yoxdu, bombatomu yoxdu. Amma bu günləri dünya Yaponun əlindədir. Salıb qəlibə sil kəlir. Əlir tökür yerə. Dərdinə dəyəni götürür, dərdinə dəyməni atır. İran bağışlayın. Məmalik-i məhrusa ardadır. Bu cəsarət gərəkəndə ola baba, İran kəlməsini deməyəm. Bu İran kəlməsi ağızdan gəlir ki, Məmalik-i məhrusa İmpar, Türkiyə imperatorluğu torpaqları. Azərbaycan Türk İmparatorluğu torpaqları. Ya, məmaliş məhrusu. Azərbaycan məmaliş məhrusəsi. Biz mən özüm görə özümdən başlayım bu cəsarəti, o cəsarətimi ola iştibah eləmirəm. İştibah elə. Adət elik dilimiz. Dilimiz adət elik, gəl bu adətdən dil çıxaraq. Bu cəsarətin, inqilabı cəsarətin birincisi budur ki, mən bu dilimi Bu səhvidən qeytirəm çıxıdım. Və çalışacağam. Sizə söz verirəm ki, çalışacağam, günü-gündən çox çalışacağam. O günə də zənxtik ki, mən bu nəhs sözü deməyəcəm. İndi bir ayrı məsələdir axı. İnsanlar keçən həftə bunu işarə elədim, amma bu dəfə də işarə eləyim. İnsanlar ölümün əcini görürlər. Dünyada ölümün əqbaşı çəkirlər, bilirsiniz. Məsələn Amma Azərbaycan da ölümün əqqalını çəkməyiblər. Çünki ölümdə Əzrailə görürlər. Əzrail bir mələkdir. İslamda bir mələkdir. Mələk olduğu üçün amma adamları öldürür. Biz onu rəssamlıq eləməmişik. Tünd mələkdir. Möhtərämdir. Allahın məmuru olduğu üçün. Amma dünyanın bir çox yerində mələk görmürlər. Ölümün Malayın da bir ona bir surət veriblər, bir üz veriblər, bir cis ona bir cismi veriblər, can veriblər. Normalda görmüsünüz, karikaturdakı da daha bir dənə çiyi şey vardı, deryazı var. Deryaz beləsi bir ağaçdır uzun. Başında bir oraq kimi bir şey var, amma oraq deyil, orağın dəstəsi olar ki, yapışasan bunun dəstəsi yerinə bir dənə bacası var dəstəsinin. Salarlar o ağacın başına beləsi vurarlar deryazla e xaşadan, yunucadan bəzi şeyləri çəsəllər tökəllər görə. Görmüsüz bunu o ölüm Əzrayı onun tininə verirlər. Başına da bir qələ bir şey örtürlər. Buna deyirlər ölü. Normalda bu amerikalılar, avropalılar bunu kişi çəkirlər, erkək. Kartonlarda zəttə də da danışdıranda kişi səsi ilə danışdırırlar. Çünki buların baxışından Ərəblərin baxışında, İslam baxışında Əzrail kişidir və deyil. Çünki Arvat gözəldir, Arvat nətifdir, Arvat gül kimidir, Arvat nazihdir, Arvat sülhçidir, Arvat öldürücü deyil. Qabağında kişi. Davilər vurur, döyər, öldürər, kesər, bitirər. Bətbəxtlik. Nəmlə pisdiq var kişinindir. Azrail də kişidir, tun kişi olduğu üçün də gəlir adamları biçir, öldürür, gedir. Diqqət buyurursuz? Bu dünya baxşıdır. Rusda Azrail sözünə erkək demirlər. Dişi deyirlər. Dişi deyildiklər üçün bunu biri xanım çəkirlər. Niyə? Sü xanım gəlir nazla sizin ruhunuzu alır aparır. Boğub öldürmür ki. Bu çəkir çıxadır. Necə aşiq olan da bir xanıma, xanım sizin eşqizi digərizdən çəkir damarlarınızdan çıxadır. Zorunla çıxatmır ki. Çıxadır bəli. Canınızı çıxadır. Bu rus baxışında da Azrail bir gözəl göycək xanımdır gəlir gözəlliyi ilə, nazi ilə, adasi ilə, qırı ilə, ətvari ilə ruhu bədəndən çəkir, çıxıdır, alır cininə, torbasını çıxır. Dünya baxış görünə fərq elədi. Bir ayrı misal verim. Deyirlər Avstraliyada bir, eee, qəbilə var, Avstraliyanın, eee, şimalında bir tayfa var. Bu tayfanlı adı Cape York məhəllindədir. Məhəllə bağışlayın, məntexəsindədir, bölgəsindədir. Buların üstündə bir təhqiq olubdu. Görülübdü ki, bunlar uşaqlar 6 yaşına yetişənə qədər bunlar hər şeyi deyirlər ki, diqqət buyurun bura. Mən bilmirəm bu mizimi görsədiniz siz görə bilirsiz ya yox. Çoxsu bu mizi görsədə bilsəydik, eee, mizin üstün mənə bir dostlara bir izah verərdim buradan. Deyir ki, bu bu planı coğrafiya əsasında görürlər. Hər şeyi coğrafiya əsasında görürlər. Məsələn deyirik ki, Biz burada deyirik ki bu qələm bu su bardağının qapağındadır. Çağazlar bunun solundadır. Mənim Əlim bunun sağındadır. Özüm də bu su bardağının arxasındayam. Diqqət buyurursuz? Bunlar nə deyirlər? Bu usrualılı insanların dediyinə əsasən onlar deyirlər ki bu qələm bu su bardağının şimalındadır. Başlayın cənubundadır. Güneyindədir. Bu kağaz bu su bardağının günçi xanındadır. Mənim əlim Bu su bardağının gün batxanındadır. Mən də bunun şumalını deyim. Tikət buyurursuz. Yəni hər şey bu tur deyil. Deyir ki, deyir ki, indi istərək ki bunu təsviq verəx. İndi deyir ki, sənin üzündə miltey oturubdu. Bunun məcri deyil. Deyir ki, Pournouvun gün batanında milte oturupdu. Pournouvun cənubunda, cəneyində bir şey var. Dodağov şimalında bir şey var, Dodağov cənubunda bir şey var. Dodağov şərqində, gün çıxanında bir şey var. Dodağov gün batanından falan şeyi sil. Yəni tamam hər şeyi sənin gün batan qaşın, gün gün çıxan qaşından fərqlidir. Diqqət buyurursuz. İnsanlar dünyanı coqrafiya kimi görürlər. İstədilər görələr, danışməndlər, İngiltstanın mühəqqiqiləri istədilər görələr ki, bu adamlar, bu uşaqlar 6 yaşlarında dəyiplər ürəcəşiblər, yoxsa bunu bir cürluğla elə olubdu ki, bunu kamil canlarına yetib. Dünyanı əslən belə görürlər. Gəldilər, buların gözlərini bağladılar, apardılar bir çölə. 20 dəfə buları fırratdılar, 20 dəfə. Qoyuqlar maşına, gözlərini bağlayıblər, qoyuqlar maşına, aparıblar bir uzaq bir yerə, bir çöldə sax saxlayıblər. O çöldə Bunları 20 dəfə fırlandırıblar, dolandırıblar, gətiriblər bir yerdə durublar. Durandan sonra onu yenə fırlandırıblar, on 15 dəfə fırlandıran sonra gözünü açıblar, deyiblər ki, "Mən sənin hansı tərəfində durmuşam?" Fərz buyurun ki, bu adam həmin adamdır. Bu çay, şey, bu bardaq. Mən də o adamam ki, bu adamdan sual soruşum. Deyirəm ki, "Mən sənin haran da durmuşam?" Mən hardiyan, bağışlayın, mən hardiyan özünə baxır. Özü dünya özün dünyanın mərkəzi görür. Sən mənim quzeyimdesən. Adamlar əllərində biz ə, farsça indi biz öyrədildiklər bunu qutbunuma deyirik. Onun üç tutvar onunla baxılır. O adam da bunu bilmir ki, bu nədir. Baxıblar görürlər ki, ki, düz deyir. Bu adam ordadır. Bir o birisi mühəqqiq o birisi tərəfdən soruşur ki, Mən hansı tərəfdiyam? Tönür, tərcih. Sən mənim gün çıxanımdasın. Və gün çıxandasən, yəni. Yəni insanlar dünyanı dil üzündə düşünürlər və coğrafiya üzündə. Və şəra öz şəraitlərində. Olar əgər orada afriqan, avstraliyanın içində. Əgər coğrafiya belə düşünməsələr onda itərlər. O çöllərdə itərlər. Çöllərdə sən nə əlaməti qoyacaqsan? Məsələn, kəbirdə nə əlamət qoyacaqsan ki, 1 saatdan sonra qayıtsam görəm ki, bu qalır. Xüsusən ki, kəbirdə yel gəlir, qum gətirir, onları itirir. Heç satı yoxdur. Cü 1 saatdan sonra gəlsəncə buna istinadən mən şərqdə idim, qərbdə idim, cənubdə idim, cənubdaydım. Belə bir şey yoxdur. İnsanlar beləsi dilinlə Dil yani olur bular düşüncələri, buların fəlsəfələri belə olur. İndi Arslan Hüseymət səbu Bundan keçək, keçən həftə dilin elə bu məsələsindən danışdıq. Şəndi qura ki dünya baxışımızı dil bizim fəlsəfəmizi Bizim dünya görüşümüzü dil bizə müşaqqət edir. Demə olar nədir? Bizim paltarımız bizim görüşümüzdür. Dil bizim görüşümüzdür. Mənim paltarım bu günləri bir qırmızı kravatım var, ağ ah köynəyim var, üstündə də bir pencəyim, yaxodum var. Ə, pis gəldiyin. Tamam? Bu mənim görüşümdür. Dünya görüşü bizə Eyni belə bir paltar kimidir. Nəylə görürük? Dilinlə. Bizə dildir ki, göstərir nərəkdir dünya bizə. Biz hardan gəlmişik, hara gedirik, nə istəyirik, necə istəyirik və onu necə ələ gətirəcəyik? Buların hamısı bizə nə deyir? Dildir, dil deyir. İndi burada bu söz bura yetişəndə bəlkə bu sual ortaya gələr ki, axı İnsaf Əli, sən ki deyirsən, dil belə mühümdür. Dil Budür dünyanı göstədir, dil yanı fəlsəfə, dil yanı dünyanın. Hardan gəlirsən, hara gedirsən, nəcür gedirsən, nə mənə istirsən, ələ alırsan, nəcür alırsan, cəsarətin vardır, inqilabı cəsarətin vardır, dünyanı sındıra bilirsən ya yox? Zehnində heç olmasa dünyanın tamamil həddi-mərzilərini sındıra bilirsən ya yox? Sən deyirsən, dil bunlar elə. Onda bəs dünyada bir belə imperatorluqlar gəlib gedibdi. Bunlar dilə nəy nə iplər? Bəli niyə dilləri ola-ola aradan gediblər? Necür olubdu? Bir dil qalxıb imperatorluq olubdu. O birisi dil gəlib götürübdu. Aradan gediblər özlərində. Dil axı qalır. Diqqət buyurun. Keçən həftə arz etdim xidmət seçici. Hər dilin, burada da misal vurduqda, hər dilin dünya baxışı fərqli olduğu üçün dünyaya hər şeyi müxtəlif, fərqli görür. Hər şeyi Necə körpünü fərqli gördülər? Necə haçarı fərqli gördülər? Necə coğrafiyanı fərqli gördük? Biz deyirik ki, mənim sağımda, solumda, aşağıda, üstdə, dalıda, qabaqda, onlar nə deyirlər? Deyilər şərqdə, qərbdə, cənubda, quzubdə. Bu qədər fərqli idi insanlar. Düşüncə fərqlidi. İndi itəsə birin görək ki, bizim bu Dinlər necə imperatorluğa gediblər və biz necə imperatorluğumuzu əldən vermişük. Yəni necə olubdu? Bizim dilimiz bizi imperatorluq eliyibdi. Necə olubdu? Biz imperatorluğa əldən vermişük. Ağər bizim dilimiz qəraldı, biz kimuq, nə istiruq, xara gediruq, nəcür gediruq, nəcür ələgətiruq, nə cəsarətimiz var, bunları rəhbətləsin. Bəniyə bizi indi rəhləliyi bərde olmuşuq axı. Biz niyə indi nökər olmuşuq? Biz niyə indi müstəmirə olmuşuq? Necədir olubdu farslar ağa olubdu? Bu böyük bir ciddi bir məsələdir. Buna görə mən özüm bir mütaləələrdə bir şey görməmişəm. Özümün fikrimi sizə ortaya qoyuram. Bəlkə dostlar da köməklik eləyələr, bu bir teoriya çevrilə. Baxın, bir zaman Yunan adında bir imperatorluq var idi. Yunan imperatorluğu oradan tuta-tuta gəlmişdi, gəlmişdi burada dünyanı almışdı, da, bir çox yerini almışdı, heç olmazsa. Nədir olur o imperatorluq güclənir, vəli bu günləri yoxdur, yıxılır. Gələk baxaq görək ki dilə hansı tarixətin hörmət qoyublar, hansı tarixdən o dilləri aradan aparıblar. Əvvəllərdə Yunanında hər millətdən nökər gətiriblər Bərdə. Onların dillərinə müxalif deyillər. Onların dilləri ilə problemləri, müşkilərləri yoxdur. Onların dillərinə hörmət qoyurlar. Dinlərinə də hörmət qoyurlar. Dinləndə dilin əlaqəsi var. Bunu da diqqət qoyun. Bunu da bir ayrı bərmamələrdə danışacağıq. Dinlə dil bir-birinlə oxumasa düz gəlməz. Dinlə dilin gəl sözləri bir-birlərini təyid eləyə. Olmasa olmaz. Zidd də olsalar bir-birlərindən biri aradan getməlidir. Yunonlular o günəcən ki çalışdılar. Dünyada olan dillərin hamısından istifadə eləyələr, fayda götürünlər. O günəcən bir dəmə bu su bardağına biri arvadça deyirdi, biri xacə, biri erkək. Biri şimaldan baxır, biri cənubdan baxır. Görün bu nə qədər buna görə şey düzəltməyə olarlar. Nə qədər su bardağı düzəltməyə olarlar. Nə qədər ağıb şeylər düzəltməq olar. Amma o gündən ki yavaş-yavaş Yunanlılar gəldilər, dinləri müqəddəs elədilər. O birisi dinlərin qabağını aldılar, o birisi dinləri aradan aparmağa başladılar. Nə oldu? Bunu dünyada bircür görürlər, bircür bardaq düzəltməq olar. Dəqiq buyurdunuz. Çünki hər baxış öz baxışında bunu düzəldəcək. Amma bir baxışında, bir baxışda sən bunu düzəldəcəksən. Bir dil, bir baxışdır. Bir dil, bir baxışdır. 10 dil, 10 baxışdır. Bir var bu bardağı bir dil ilə düzəldəsən, bir formada düzəldəcəksən. Bir var bunu 1000 dildə düzəldəsən, 1000 formada düzəldəcəksən. Çünki 1000 cürə baxış var. Bəs tənəbbü nədə oldu? Toliddən. Tolidə rəh verdi. İndi gələcük modern ölkələrə e, yetişəndə görəcəksiniz ki, bu nə qədər əhəmiyyətli Yunonca pax belə oldu. Sonra görürük ki bir imperatorluq çıxır İslam adında. İslam dini tamami insanları rənginə baxmayaraq, dilinə baxmayaraq ikhva və ikhvat və ikhva görür. Yəni qardaş Türkçede bunu cari diyor. Türk İstanbul Türkçesinde kız kardeşim, kardeşim değiller. Yani kız kardeşim ve oğlan kardeşim. Arapçada ikhwati ve akhawati. Yani akh kelimesinden akh yani kardeş. Akh kelimesinden kardeşe de deyir akh, bazıya da deyir akhi, akha. Ke var akhirinde. Ya xətim, yəni bir kəlmədən iki cürə deyir. Diqqət bir edin. İstanbul türkçəsində dedim: "Qız qardaşım, qardaşım." Yəni erkək, dişi, amma qardaşıq. Qardaş da deyəndə bir qarından çıxmışıq ona görə. Bir qarından çıxmışıq. Biz qarın daşı yox. Yəni bir qarından çıxdığımız üçün bir-birimizdən bağlılığımız var. Diqqət buyurursunuz. İndi. Nədir, getdim getdim lüğətin üstünə, sözüm yadımdan çıxdı. Hər halda o gün ərəblər İslam dünyasında, o günəzancə ərəblər insanların rəhlərinə, ağdır, qərədidir, sarıdır, qırmızıdır, yaşıldır, adamların rəhlərinə baxmadı. O günəcan İslam imperatorluğu gedir qabağa. Dünyanı tuta-tuta gedir. Niyə? Çünki o günə qədər hər yeri tur, onların adamlarına deyir ki, bir gün biz bunları necə, o birisi necə yıxaq. O birisi çəşvärə məmləkəti, e, o birisi milləti necə yıxaq. Bunların da fikrini alır, özünün də fikri var, o millətinin də var. Görürsüz, silah gəlir bunlardan. Hər hər məmləkətin silahı fərqlidir. Biri dəhri ilə savaşır, biri külüklə ilə savaşır, biri uzun qılınc ilə savaşır, biri yoğun qılınc ilə savaşır, biri nazik qılınc ilə savaşır, biri ikicikli qılınc ilə savaşır, biri bir üçlü qılınc ilə savaşır, biri dalı qabaq kəsən qılınc ilə çəşir, biri hərə bir cür, yəni silahlar dünya baxışı üzərində fərqlidir. Birinin oxu vardı, birinin nə bilim süpəyi var, daş atır, birinin birinin cələsəxini var, daş atır. Biri od yandırır, biri kör yandırır, silahlar bunlar. Bular hərəsi dünya baxışları fərqlidir. Hətta si savaş yünərlərində, savaş silahlarında fərqli olduğu üçün fərqli taktiklər bilinir. Fərq bu taktiklər, strategiyalar ki fərqlidir, silahlar ki fərqlidir. Buların istifadəsinin də fərqi var. Buların sipər bir şeydir, qalkan bir şeydir, at bir şeydir, üzənc bir şeydir. Buların hərəsi silahın bir parçasıdır. Bular dünya baxımından fərqli olduğu üçün, onun üçün görürsüz ki, gəlir Ərəblər Burdan bu silahı alır, ordan o silahı alır, ordan o silahı alır. Burdan bu taxta köyrdənir, ordan o strategiyanı öyrənir. Bunları dün, yəni polar, bunlara deyil də yeni çoxluluk, çoxlu fikirlər alır. Gəlir-gedir, Avropiya canalı keçir. Amma bir zaman dayanır. Bir zaman da İstanbuldan oradan öyücə getmir. Nə qədər zor vurulur getmir. Həmləriylər yıxılırlar, ölürlər, çıxır giyirlər. Niyə? Çünki o günlər dahi mən Ərəbəm sən nüçərsən, sən məndən əskisən, sən gerək mənim dilim ürəşəsən, sən gerək dil vəvəz elisən, ortaya gəlirsən. Ortaya gələndə nə olur? Daha o adamların sən fikrinə, dilinə əhəmiyyət vermədiyi üçün onların dünya baxışların sənə alanmırsan. Bəs onda alanmırsan ki, bu onlar bu, bu su bardağın daha ayrı şəkillərdə nədir deyə bilərlər. Silahları nə formularda ola bilər? Nə formularda silah düzəltmək olar? Alanmırsan. İslam dayanır. Yavaş-yavaş sınmaya başlanır. Çünki yavaş-yavaş İslam ordusu İtaliyada özün ağa görür, onları bərdə görür. Yavaş-yavaş onları təhqir edir. Təhqir elədiqçən içəridə adamlar öz dərinə girişlər. Yığışından içərilərinə, uğdələşirlər, düşmənləşirlər onlar ərəblərinə. Düşmənləşdiqçən uzaqlaşırlar bir-birlərindən. Bir-birlərindən dünya baxışları fərqləşir. Dünya baxışları fərqləşdiqca insanlar uzaqlaşırlar. Qardaşlıqdan getdilər kənara, düşmən oldular. Dünənincə qardaş görürdülər, bu gün qardaş deyil, kökərdir. Dünya baxışı fərqləndi. Fərqləndik yavaş-yavaş özünə məmləkət düzəltməyə çalışır. Ya bir ayrı məmləkəti ilə ərəblərin ziddinə çalışmağa başlayır. Yavaş-yavaş İslam imperatorluğu bölünməyə tıkılmadık buludur. Yavaş-yavaş bir zaman çək. İndi bir ayrı imperatorluq gəlir. Moğullar Cəniz xanın ordusu gəlir. Yediklər ömürlərində ətdi və atqlar ad at, at südü. Çünki o qədər soyuqdu, orada hər heyvanı saxlaya bilmirlər. Əkinəcək də olmur. Bilmirlər əkinəcək yanın nəmənə. Bilmirlər buğda yanın nəmənə, arpa yanın nəmənə. Bilmirlər çoxlu bir şeyləri bilmirlər nədir. Həmlililər gəlirlər. Dünya baxışıdı bu. Bunlarda buğda adında bir söz yoxdu. Onun üçün də buğdaları da yoxdu. Buğda adı olmadığı üçün buğdadan heçən fikirlərində yoxdu ki, bulduğu buğdanı nə cür əkəllər, nə cür biçəllər, nə cür saxtalarlar, nədir bunu dartarlar, nəcür un eləllər, nəcür suq atarlar, nəcür xəmir eləllər, nəcür xəmirdən qoyalar, xəmircələr, xəmircələndəndən sonra bunu çündələrlər, çündələyəndən sonra yayarlar, yayandıqdan sonra yaparlar, təndirə yəni elə onlar ya fətir törəyi, ya lavaş törəyi, ya yuxa, ya şirazi, nə bilin, falan elərlər, ondan sonra bunu dürməhlərlər, arasında bir şeylə çük dişlər. Yoxlardı. Baxın, çünki dünya baxışı dindədə onlar yoxdu, yoxdu ki, onlarda yoxdu da. Dünyanın bir çox şeyindən xəbərləri yoxdu. Bildiqlərə atdı bir sadə silahdır və əti poşarırlar. Hər şəraitdə yəni Bunun üçün Moğol ordusu həmle ediyəndə obrisi ordularla fərqli həməlir. Çünki obrisi oğdular buğda yemək üçün gərək bir yerdə ocaq eləyələr. Ocaq eləyəndən sonra buğdanı un eləyələr. Unu su qatarlar, xəmir, xəmir eləyələr, xəmiri bişirələr, çörək eləyələr bir ocağa ehtiyacları var. Amma Moğollar belə deyildi. Bir dana qoyuru kəsir, şaqqəsini atır belinə, qoyur atın bir tikə. Bir layə, bir balaca əlzen kəsir, qoyur yəhərlə atın belinin üzəncinin şeyin arasına, zinin arasına. Oturur üstünə, sürür. At qaça qaça gedir, bu da üstündə oturubdu. Üstən bunun ağırlığı, atdan da atın bədəninin istisi, bu da yəhər də ortada. Ya hərin, ya hər qoymur. İsti çıxa, atın bədəsinin istisi vurur. Bu ət nə olur? Orda tərinin içində bişmək kimi olur. Adam acı acandab yəz qalxıb yuxarıya əti götürür, çəkir dişinə, yeyir. Bəlkə siz iriciəndiz, yeyə bilməyiniz. Onların baxın görün ki, dünyanı cəsarəti nədür veriblər alıb var. Odursu çətinliyinə alıblar. Alıblar amma. Cəsarətdir bu. Bu irici cəsarətdir. Silahları Sasani dilərin ərəblərin silahının 1/100-i deyil. 1/100-i deyil. Amma dünyanı almaq istəyirlər. Dünya görüşləri budur ki, mən al. Tamam qudratəcəyəm. Dünyamı mənə mütəxəssis. Hamını mənim qılıncımın altında, bayrağımın altında olacaqdır. Hamı mən gələndə, mənim adamlarım gələndə hamı başa düşəcəklər. Onların dövründədirsiz görürsüz, adamlar başa qovzayıb baxmırlar. Buların dövründə xiyabanlarda Çünki çox hörmətlidilər. Übüy hörmətlidilər. Hər kəs Moğolların üzünə baxıb səhdilib. Səhdilir qonqusu. O imaji, o imaji, o təsviri, o dünya görüşünü insanlarda yaradıbdı ki, Moğollar gözəldilər. Moğollardan sonra tamam nəqqaşlar kilisalarda əvəz oldu. Gözəlliyi Moğul e, surətində çəkdilər. Moğulun üzü oldu gözəlliyin səmbulu. Moğulun cəyhi oldu, gözəllik sən bu. Palt paltarı oldu. Moğullar gəldilər, gördülər dünyada. Çey var, buda var, bodan. Çox güldülər. Gətirin, gətirin, bişirin görək nədir, bizə öyrədin. Bir əkinçi öldürməyib Moğ Moğollar, cəlibdir. Əkinçi öldürməyiblər. Çünki deyirlər bu əkinə kir, öldürməyəcək. Öyrəcək şax bularda. Bunun adı nədir? Buğdadır. Yağçı buğda. Bu yəni nə menə? Yəni bu ki bu dənəni əkirsən yerdə buna e, beləsəcəksən. Xışın olacaqdı. Xışı bağlayacaqsan e, mal heyvana, boyunduruğuna çəkəcəksən. Bunu səpəcəksən torpağın üstünə, gözləyəcəksən. Göydən yağış gələcək. Bu görəcək, çıxacaqdı. Göz yeyəcəsan payız gəlsin, hava isti olsun. Quruyacaq, quruyandan sonra bunu biçəcəksən, gətirəcəksən, döyəcəksən, dənəsin torpaq şeyindən ayıracaqsan, çamanından ayıracaqsan, gətirəcəksən evə yığacaqsan bura, hər dənə birazını götürüb tökəcəksən lazım odan qədər. Daşın arasında əzəcəksən, dəyirmanda əzəcəksən, eliyəcəksən un, dartacaqsan, eliyəcəksən un. Ondan sonraki un oldu. Baxın, hər sözün bir anlamı var ha. Hər sözün bir anlamı var. Dünya görüşüdür. Ondan sonra gətirəcəksən buna köçürəcəksən, aparacaqsan, tökəcəksən tiyəndə səvə. Qabı var. Onun üstünə su tökəcəksən. Yo xəmirliyəcəksən, yoğarlayacaqsan, qoyacaqsan qalsın, gələcək, gələndə şişəcəkdir. Yellənəcəkdir, partlayacaqdır. Elə ki, ocaq oldu, hazırdır o yeməə. Onu gətirəcəksən, cıqlı-cıqlı kündə eləyəcəksən, sonra yayacaqsan oxlavla, vərdəniylə yayacaqsan, sonra onu götürəcəksən. Nallayacaqsan təndirin divarına isti təndirin tandırda isti onu bişirəcək, olacaq törək götürəcəksən, iyndən qəşkirliyəcəksən. Ax, ah, törəyi iyi. iyiləyəcəksən, bir dişmirəcəksən, bir bundan bir özün at şorbası düzəldəcəksən, doğrayacaksan, içində qaşığı götürəcəksən, düşəcəksən canına. Moğullar yedilər. Vah! Wow! Çox fərqlidir. Çox fərqlidir. Bunu öyrəşməli yox, bunu aparmalı yox. Hələ bir bunu misal vardı. Görün bir də məğribistanə nə getdi? Buğda getdi. İndi bunun yanında o qədər silahlar. Hər yerə gəldilər. Qalələri keçidə güclü aşamırlar. Qalələrin keçidə gördü divar, 6 metr divarın qalınlığıdır. Bunu heç xaq olmaz. Üstən qırd töküllər, od töküllər. Nadir yox. Bir milliyyətdən soruşdular, dilinə hörmət qoyduğu üçün. Bu nədir? Damdan töküllər, qırdı qurban. Hardan gəlir? falan yerdən. Nə gör gətirəq, gətirəq. Nə gör od vurraq, od vurraq. Nə gör bunu şey edirsiz? Bunlardan silah düzəltmaq o zada, bunlardan dil yədir bunlar. Bunları dil yədir də. Bunları örgəşdilər. Yaxşı, indi istirəq bu 6 metr bu divarın qalınlığıdır. Burdan keçmək olmur. Bəli istirəq bunu biz sındıraq keçəq. Nə gör sındıraq. Qurban bizdə bir, bir şey vardı. Onu töksən bir onu töksən bir şeyə, eee, bir, eee, ərzə dair imtihacsə bir əzələyim, ə e, partanın arasına ya bir boşkiyə töksən, onun ağzını bağlasan, onun e, eşiyində bir piltə qoysan, o piltəni yandırsan, o piltəyə çatəndə o partlar. O part deyəndə bir yerləri dağıdır. Gətirin görək gətirdilər. Gətirdilər bu odlar qələnin dibinə. Bunu vurdular gördür qəranın divarından 1 metr sökündü. Bunun biraz da toxaldıq Bir az da çoxaltdılar. Divar partdadır. Bir ay yerdə bundan buna atmaq olar. Başqalar tüfəng düzətməyə. Baxın, yeni deyil sizə. Barıq gətildi. Barıqdan gətirdiniz. Ocaq necə barıq yox idi, amma bunlar boğullar. O birisi insanların dünya baxışına baxmaqla gəl də barıqdan tüfəng düzətdilər. Və bu günləri siz tüfəngçi görürsünüz nə halə gəlir. Dünya barışı beləsi bir şeydir. Moğollar da o günəcan ki, eləyə bildilər dillərə hörmət qoydu. Moğolların bir əsli var da, o da budur ki, dillərə və dinlərə hörmət qoyurdular. Heç kəsin dilin və dinin əvəz elməyə çalışmırlar heç kəsin. Nə dillərə əvəz elədilər, nə də dinlər. Sənin dilin, dilin də qalsın, mənim dilim, mənim dilim qalsın. Sən öz dinində namaz kıl, mən də öz dinimdə billəm nəyə. Moğol niyə dağıldı öz içindən? Dağıldı öz aralarında qardaş davası düşdü. Kürş davası kimi. Ordan da aldı. Sonra İtaliya adında bir imperatorluq çıxdı. Sonra İspaniya adında bir imperatorluq çıxdı. Sonra mmm e, nə bilim siz deyəndə məsələn, Ötrüç adında, Macaristan adında, Alman adında, İngilistan adında, Fransa adında. Hamısı çıxdı. Amma baxın, fransızlar o günə can ki. Fransada və dünyada olan müstəmləyə gəldirdilər. Dinlərə hörmət qoyurdular, inkişaf dedilər. O gündən ki Əlqəzayirlərin dili gələr fransız ola. O gündən ki fransızın içində olan millətlərin dili gələr fransız ola. O gündən ki hər kəs gəlir fransiyaya, məhacirlərin dili gələr fransız ola və ayrı dildə danışmaq hüquqları yoxdu. O gündən fransız günü-gündən cıqqınlaşdı. Bu günləri dünyanın zəyif güclərindən biri fransızdır. Çox da güclü deyil. İtaliya da budurdu. İtaliya da dəqiqən beləsi olubdu. İspaniya da dəqiqən beləsi olubdu. Dünyanın bir çox yerlərində insanlar öz dillərində danışmırlar, xüsusən Amerika, Latin Amerikada. Hamısı İspaniya dilində danışırlar. O günəcə ki İspaniyalılar o dinlərə hörmət edirdilər, o dinlərdən fayda götürürdülər, öz dillərinin onlardan üstün bilmirdilər. O günəcə İspaniya imperatorluğu gücü gündən gətəlirdi. Çünki onların dünya baxışından fayda götürürdü. Hər şeyi taza bir şəkildə düzəldə bilirdi. Taza bir şeylər dünyaya verə bilirdi. Taza silahlar, taza imkanlar, taza siyasətlər, taza e, texnologiyalar, taza e, məhsullar eləyə bilirdi bazara versin. Pul tıxasın, sirvət çıxasın, mənfəət qazansın. Amma o gündən ki dünyanın dilin təhqir eləməyə başladı. Siz bərdəsiz siddalı qalmışsınız. Mənim dilim çox mühüm dil idi. O gündən olmadı beləs. O gündən İspaniya yıxıldı. Türk imperatorluğu. Al əlbəttə Alman imperatorluğu da belə oldu. O bir imperatorluqlarla biri oldu. İndi gəldik Türk imperatorluğu da belə oldu təəssüflə. Türk imperatorluğu bu mərhələyə yetişmədi. Təəssüflə. Əvvələn öz içimizdə qardaş davası düşdü. Bu 1-ci, 2-ci. Biz heç millətin dilinə hörmətsizlik eləmədik. Mən bunu iştirak edim əvvəldə, onu onu istirəm islah eləyim, üzr istirəm islah eləməliyəm. Tamam imperatorluqların ziddinə Moğul da budurdü türklərin bir tayfasıdır, türk deyillər, bir tayfasıdır. Tatarlar da beləsi oldu, biz də türklərdir. Bizim öz aramızda içimizdə dava düşdü və düşmənlər bundan faydalanıb bizi yıxmağa çalışdılar. Hangi düşmənlər? İngilistan. İngilistan dili ingilisdir. Kanada'nı işğal elədi, Avstraliya'nı işğal elədi, Hindistan'ı işğal elədi, Çini işğal elədi. Bir çoxlu məmləketləri işğal elədi. Amma heç yerdə onların dilin aradan aparmadı. Onun üçün İngilisstan imperatorluğu, dünya Britiş imperatorluğu günü-gündən inkişaf elirdi. Çünki hər dildə olan dünya baxışın, onların dünya görüşün, onların fikirlərini alırdı, öz ixtiyarına təzə bir şeylər düzəldirdi, verirdi bazara. Təyyit etdim, bu zaman idi ki, dünyada bunların gəmiləri hasılları, məhsulları, tolidatı burdan ora, oradan bura daşırdılar. Və sərvəti qabaqlarda qızılda görürdülər. Amma bu zamandan başladı sərvəti insanların fiçri vəsaili ilə bu libanı yüzcürə düzəldib yüzcürə səliqəsi olan adama satmaqla. Amma bu əgər bir şəkildə olsa bir cür adam satacaqsan. Hər adam bunu almayacaqdı. Çünki onun şəkli birdi. Amma bunu yüzcürəyə alsan, adamın evdə bucür bu qiyafədən də olsa təzəsini alacaq çünki fə fikir fərqlidir. Hətta belə Bunu istifadə etmək olmazsa, fərzi buyurun bir dənə çaydanın 6 dənə lüləyi var. 6 nüvəli çay çaydanla çay tökmək olmaz ki. Amma bütün təza bir fikirdi, insanlar alırlar, qoyurlar evlərini. Kafət baxmaq üçün, gözəllik üçün. Bu da özü bir istifadədir də, gözəllik özü bir istifadədir. 6 fiçirli qoru çaydan. Bu hardan bir insanın zehninə gələr? Buna görə ki, bir Biz adət eləmişik qorunun bir dənə. Qıl çay şey olar, lülay olar. Amma bu adət eləmişik. Bunu sındırsan, altına da qoysan, gözəl olar, hamıda alar evinə qoymaq üçün. Görürsüz? Alın insanlar belə olur. Fikrin indiqabı fikri belədir. Cəsarət fikirdə de budur məx. İngilistan o gündən ki başladı. Çinin dilin dəyişməyə ərəblərin dilin dəyişməyə. Əlqezayirləri, nə bilim oranın, buranın hər yeri işğal etmişlər. Kanada'nın arziliyin xidmətinə o sərin yarının İrlandiya, oranın, buranın, Hindistanın dilin dəyişməyə başladı. O gündən başladı kiçilmə. Nə qədər dilləri məhdud eldi xan kiçilməyə başladı. Niyə bizim imperatorluğumuz kiçilmədi? Yığıldı, amma kiçilmədi. Buna görə ki dinləri təhqir eləmədi. Dinləri təhqir eləmədi. Heç kəsi dinindən ötürü, dinindən ötürü öldürmədi, təhqir eləmədi. Hamısından çalışdı istifadə eləyə. Osmanlı dövrəsində görürlər düşmənin silahı var. Topu var, tüfəncisi var. Osmanlı padişahı deyir ki, sultanı deyir ki, biz bir top düzəltməliyik. Bu top dünyanın ən böyük topu olmalı. Bunun görün kim düzəldə bilər. Hər yerdə Türk imperatorluğunda bir dənə mühəndis tapdılar. Şəböyük bir top düzəldə. Deyirlər ki, bilirəm Macarıstanda harda bir dənə adam vardı, bir mühəndis var. O mühəndis bir dənə top düzəldir. Amma o şah deyibdi ki, məsələn deyirəm, məsələn. Sənə 1 milyon qızıl verəcəm, sikkə verəcəm. Osmanlı imperatoru deyir, çi? Türk imperatoru deyir, çi? Gedin o adamı deyim mən 18 qat verəcəm. O mühəndisə deyin ki, onu mənə düzətsə 18 qat verəcəm. Yəni 18 milyon sikkə verəcəm. Gedirlər o adamı deyirlər, adam deyir, cəlləm düzəldərəm tüküm piratunu. Dünya baxışa əvəz olur. Bildə. O topp bu gün də qalır. Bu günləri də dünyada ona deyirlər ki, Great Canon-a gəriləşdiba eləməsən. Great Ottoman Cannon. Yəni ə, Osmanlıların böyük topu. Deyilər bu topun qabağında heç kəs davam gətirə bilmirdi. Heç ə, nə bilim qələ, divar, bina, ləşqər, sipahi heçsə onun qabağında davam gətirə bilmirdi. Çünki güllələri var idi. Məsəl neçə adam bunu gərək daşıyıdı, dığırda deyildi fəqət. Budur. Onun. Amma indi gələq sizə mən son imperatorluqdan danışım. Bugünkü imperatorlukda, yəni. Bu günləri dünyada bir dənə çox güclü imperatorluq var, Amp Amerika imperatorluğu. Buna bəzən impriya deyirlər, bəzən imperialist deyirlər. Hamandır. Imperialist yox, onun özü impriya olsun. Impriya da şeyin imperatorluğun. İngilis dili, rusçası, nə biləmə, ay hər nə dildə deyirsiz deyin, mühüm deyil. Və ahallıq anlamındadır. Əgər baxmamışam, amma bunu baxıb deyirəm ki, imperiya özü nə anlamındadır, amma anlamına baxmamışam. Amerikalılar nəyi nədir? Əvvəllər Amerikaya gələnlər özləri hərəsi bir millətdən gəliblər fikirlər. O məmləketlərində qoymurdular, fikirləşsinlər, öz dillərində danışsınlar, fikirlərin eləyə bilmirdilər, fikirlərin azad deyələr. Dillərində rahat danışılar, fikirlərin rahat tökülər eşiyə, haqqlarını alanmırdılar. Ordan qaçdılaşı gedək bir ayrı məmləketdəki, deyirlər Amerika'da adın. Gedək orada yığışaq, istədiyimiz kimi hökumət quraq, istədiyimiz dildə danışaq, istədiyimiz kimi fikirləşək. Bunun üçün Amerika'da bu günləri və Amerika fürsətlər gül məmləkətidir, torpağıdır. Niyə? Çünki heç kəsin dili ilə də işi yoxdur, dili ilə də işi yoxdur. Deyir, "Xoş gəldin, gəl. Pulunu da gətir, fikrini də gətir, dünya görüşünü də gətir." Amerika bu günləri dünyanın ən çox dili danışan məmləkətidir. Hər şəhərində yüzlər dil və yüzlər dindən adamlar var. Milyonlar adam var. Yəni bir şəhərdə siz bəlkə çox az adam taparsınız ki, bir dildə danışaqamı. Yəni mən fikirləmirəm Amerikada bir şəhər ola ki, orada hamı ingilisi danışan. İmkansızdır. Ya orada 2 dil ola, ya orada 5 dil ola. İmkansızdır siz Amerikada bir şəhər tapasız. Çünki orada 50 dil olmuyor. İmkansızdır, çox az imkanı var. Bəlkə məsələn bəzi şəhərlər ola, məsələn 1000 nəfər, 500 nəfər adam ola, onlarda xarit, onlarda heç olmasa cinə 5 dənə dil var. Amma bunlar amdikallar tamam dünyadan dilləri yığıblar. Obri imperatorluqlardan bir şey öyrəşiblər. Oların hamısının sımmağından bir şey öyrəşiblər. O da budur. Fəlsəfə də de onlarındır. Deyir ki, dil dünya görüşüdür. Tərəqqi elə istirsən eləyəsən, heç dilə mübarizə eləmə. Hər dilə imkan ver, qoy o dildə başlasınlar işə. O dilin imkanların dünya görüşündən al. Onları tə çevir pula, sirvətə. Onun üçün Amerika bu günləri sirvət yeridir. Buna görə ki, hər kəs gedir ona taza bir fikir aparır. Bu bu bardağı bir ayrıc üzlə düzəltmək olar. Düzəlt çat, düzəldir, satır. Amerikada sattın, sat indi dünyanın öbirsə yerlərinə satır. Bu <laughs> Amerikada adamlara bir Dil öyrəcəyirsən də, öyrəşirsən, orada dil öyrəcəyirsən. Dil ki öyrəşirsən, Amerika ingilisçəsi, nə İngilistan ingilisçəsi yox ha. Amerika ingilisçəsi öyrəşirsən, Amerika ideologiyasını da o Amerika ingilisçəliyinə alırsan. Dünya baxışını alırsan. Dünyanı alacaqsan əlivə. Sirvətli olacaqsan, pullu olacaqsan, çox işləyəcəksən, aparacaqsan adamların özünə satacaqsan. Qışda Sibiridə hava qarda həmişə Hava həmişə buzdu, sən amona yağçal satacaqsan. Nəcür satacaqsan? Baş görürsən, nəcətəbacaqsan? Buz dolabını nəcür satacaqsan mə? Ərəbistanda yumurtanı sındırsan daşın üstünə bi bişir, əti qoyursan daşın üstünə bişir, amma sən ola ocaqda satacaqsan, mikrəv satacaqsan. Nəcür satacaqsan? Baxtar tap. Baxın, yəni bu dil həm verir, həm alır. İndi Amerika Bir də o öyrəşdi. İngiltistan nədir yəh xılıbdı. İspaniya nədir yəh xılıbdı. Portuqal nədir yəh xılıbdı. Çin əslən nədir yəh xılıbdı. Hindustan imperatorluğu nədir yəh xılıbdı. Misir imperatorluğu nədir yəh xılıbdı. Bu dərsə baxın da bulara. Biz bu işi görək. Hər kəs gəlir bura, ya xoş gəlmisən, gəl sənə pul verək. Öz dilində mədrəsən olsun. Öz dilində ruznamən olsun, öz dilində radio n olsun, öz dilində televizionun olsun, öz dilində yaz, oxu, öyrət, hamı hamıya öyrət. Çünki sən öz diliv hamıya öyrətdiğin can, hami nə olur? Sənlə e, öyrəşir. Səndən təza fikri alır. Səndən dünya görüşü alır. Sənlə dünya görüşün paylaşırsan. Sən dünya görüşü görüşüb irin vasitəsilə ayrılanla paylaşırsan, ayrılan dil vasitəsilə onların alırsan. Alver elirsən. Amerika günəgündən gücləşir. Bununla belə idi ki, illərdir deyirlər. Amerika imperialistləri yıxılacaqdı, bu gün hələ günəgündən gücləşir. Bu tezlikdə yıxılmayacaq. Amma Rus imperatorluğu niyə yığıldı? Marksizm-Leninizm imperatorluğu niyə yığıldı? Cinə də dilə görədi. Onlarda da dinlər təhqir oldular. Bir ideoloji Kommunizm ideoloqusi. Bir baxış, Lenin baxışı, Stalin baxışı. O birisi baxışların hamısı məhkumdur. Ölməlidir. Heç ayrı baxış yox idi ki. Mümkündür biri erməni dilində, biri Azərbaycan dilində, biri gürcü dilində, biri o birisi dildə, biri bu birisi də danışırdı. Amma bu danışıqlarda heç kəsin haqqı yox idi. Hamı görək Leninizm, kommunizm, sosializm, e, yəni o Heç kəs öz dilində olan dünya baxışını ora aparamırdı. Fəqət o dünya baxışını alırdı. Yəni rus dili, rus baxışı o brisi baxışları nəyədi? öldürürdü. Bunun üçün rus dağılışmaq üçün dəfələrcə qiyamlar oldu. Çek Republic, Çek cümhuriyyəti 2 dəfə heç olmasa qiyam elibdi. Azərbaycan O birislər də ha belə. Yəni Niyə diamelli iplər? Çünki görürdülər, burada bizə bir bizə bir ideoloji verilir, bizə bir dil verilir ki, onun çərçivəsində bizə deyirlər, sən onun divarlarının ortasında sən fəqət azadsan. Sən fəqət onun çərçivəsində fikirləşə bilərsən. Sənin zehnin o çərçivəni sındırma haqqı yoxdur. O çərçivədən qaçmaq istirdi. Azərbaycan Mə amma məməd Əmin Rəsulzadə də onunda onu sındırdı. Sonra 1990 da 1990-da sındırdı. Niyə? Süncü əsdən qaçmaq istəyir. Bir şey var burda ki, o istir. Azərbaycan bizim Azərbaycanımız, günəy Azərbaycanımız niyə farslarına müxalifdir? Niyə bu günləri Azərbaycan Türk imperatorluğu ilə Azərbaycan məmalı ki, məhrusəsinin diriltməyə çalışır? Niyə öz ixtiyarın öz alın yazısın öz təəlin özəllinə almaq istir. Niyə isə öz qələmi ilə öz iradəsi ilə öz gələcəyini yazsın? Çünki fars ideologiyası və dili və dünya görüşü və dünya hara gedimi onlar bizə istiləri verələr. Və onlar tun bir yerə özləri varmayıblar, tun bir yerə çatmayıblər. O ideoloji heç yerə, nə də rusların ideologiyası kommunist məmləketləri daha saxladı. Bu ideoloji də Fars dili ideoloqusu, dünya baxışı da hansı millətlər ki bu dilə aslanıblar, əfğanistanlılar kimi, bular kimi və taciklər kimi dalıq alıblar. Dalıq alıblar. Və biz də tay. Hə biz də tay. Biz də tay. Biz də tay. Əfğanistanlılar niyə bizdən qabaqdır? Məmləketləri var, bəli bizim yoxdur. Çünki afqanistanlar heç olmasa farslardan müqəllid değillər. Farsların ləhcəsini dilin danışmaq istəmirlər. Farslar müftə olaraq kitab çap elirdilər. Elam elədilər ki, farsların kitablarında istəmirik, xeyrində istəmirik. Çünki bunlar bizim dilimizi, bizim dünya görüşümüzü aradan aparırlar. Bunun üçün onlar hələ vətən sahibidirlar. Həm də ki, onlar bu günləri Afqanistanı 10 il sonra baxın, ay İran hardadır? Afqanistan hardadır? onu görün. Fars, Farsistan hardadır? Əfqanıstan hardadır? İndi görün 10 il sonraya əlamət qoyun. Görün 10 il sonra Əfqanıstan gəlib Farsistanı keçə biləyəcək. Mən inanıram ki, keçəcək. Bir ayrı məsələdə deyim qurtaraq. O da bundan ibarətdir. Bu günləri dünyanın ən böyük, güclü dili ingiliscə. Bundan güclü dili yox. İldə hər ildə yüzlər min, 400 minə yaxın təzə söz əlavə olur bu dilə. Sizdən sorğu soru budur. Bu dünya görüş verir də bu dilə. Dünya görüşü bunun çox qalır. Görəsən bu dil özü doğur? Yoxsa ayrı dillərdən borc alır? Bu doğmur. Əsla abad doğu, doğucu demirəm doğucu dil deyil. Amma birmələdə doğmur. Bəlkə Tamam dillərdən, taza söz düzükləri, dünya baxışlarındakı o söz düzükləri içində dünya baxışının dolududu. Tam onları alırlar, mənimsirlər. Qabağında durmurlar. Onları alırlar, mənimsirlər və onlardan istifadəyə başladılar. Gedir dilşinəyə. Gedir fərhengilərə. Bunun üçündü ki, dünyada bir dil imperatorluğu var ki, onun içində fars var, ərəb var, türk var, farsı var, i, ibri var, nə bileyim, çin var, yaponca var, almanca var, rusca var. Tamam, dillərdən yığır. Niyə yığır? Buna görə ki, hər dildən bir şey alanda bu dil gücləşir. O dilin dünya baxışını alır. O dilin imkanlarından faydalanır. O dili almaqla inç çap edir. İnç çap elədirsən günü-gündən qabağa gedir. Fars dilində Fars dili, dili. günü-gündən öz məhdudəsini belə kiçildir. Günü-gündən. Bu dilici onun baxışı budur ki, mən görək özümü kiçildəm və günü-gündən bunun bizim uruq görümüz necə kiçilir günü-gündən. İndi yox ərəfəsindədir. Fars dili də günün gündən kiçilir. Anadan getmək halındadır. Çünki bu ideoloji özün məhdud elib aradan aradan getmək ideologiyasıdır. Bunda cəsarət, bunda hərəkət, bunda doğuş yoxdur. Bunda fəqat zəmiittir. Dalıya getmək, irticai hərəkətlər var. Bu dil heç vaxt imperatorluq diri olmayacaqdı. Bu millət heç vaxt imperatorluq qurmayacaqdı siz mən nə düşünüyorum biz bu cəsarətimiz var ki bax biz bu imperatorluq dili bizim dilimizə gələn imperatorluq dili olubdu və təhcə diluq ki ingiliscədən sonra amerika ingilisisindən sonra təhcə diluq ki bu günləri bu günə qədər obrisi dillərə hörmət qoymuşuq Ovrisi dillərdən götürmüşük, Ovrisi dillərə vermişük. Heç dilinə, heç dininə müxalifət edəmamışıq. Bunun üçün bu günləri türk dili hələ diridir və hələ dünyada türklərdən və türk dilindən qorxurlar. Türklərdən və türk dilindən qorxurlar. Niyə ki bu millətlər çoxlu millətdilər. Çoxdular, güclülər. Biz Bizim içimizdə də ayrı millətlər də var, onların baxışları da var. Bizim içimizdə erməni də var, yahudi də var. Ayrı dinlər də var, ayrı dillər də var. Ayrılıqlar da var. Biz buların hamısına hörmət boyumuzuq tarix boyu. Bundan bucaq da hörmət qoyacağıq. Biz Nəjatpərs də ruh farsların əksinə, farsların tərsinə Biz nəşadparst olsaydıq, digərdiq. Bizim dilimiz tam dillərdən üstündür. Həm müsaharadan yetərli bizim dilimiz qalmalıdır. Heç kəsin haqqı yoxdur bu məmləkətdə, bu torpaqlarda ayrı dil danışsın. İllagət türk dili danışalar. Niyə tarix boyu idi, Məmsuq və indi də demirik. Bizim indi bir dənə belə ən fanatik, ən faşist türkçəsiz tapsaz O türçün də belə bir fikri yoxdur. Bəs ona əgər belə bir fikri yoxdursa, buna faşist demək olar? Buna necəpərs demək olar? Buna şovinist demək olar? Xeyr olmaz. Çünki əgər biz bu gün necəpərs olsaq da demirik ki, farslar bizdən əsçiqdilər. Demirik ki, ərəblər bizdən, ermənilər bizdən əsçiqdilər. Gerək bizim dilimizi, bizim dinimizi götürələr. Xeyr. Biz deyirik biz Zülm altında yox. Biz müstəmlə olmuşuq. Biz bu müstəmlədən, bu zülm altından qurtarmaq istəyirik. Və bunun üçün biz bir millət kimi düşünməliyik, cəsarət eləməliyik, təsarrüt göstərməliyik, bir birlik kimi. Tamamilə millətlik amillərini əl atmalıyıq. Onlar bir yerə qoymalıq, bir də olmalıq. Həbi bununə görə düşmənimiz buna deyəcək sən nasionalistsən, sən, sən falansan. Biz düşmənimizin təbliğatına uymamalı yox. Düşmən nə deyəcəkdir? Düşmən belə deyəcək ki, biz uzaldıq. Firdowsinin müsəssəməsini gətirir qoysun, deyir ki, pan türkçülər. Mən pan türk olan, cəler ki pan türk olan, mən pan fars olmayım yoxam ki. Mən pan farsın köləri deyiləm, mən türkün köləriyəm. Mən türkün aşığıyam. Təbiəti mən pan türkçəyəm. Bu təvhin deyil ki, amma o bunu bizə təvhin göstərməklə istəyir ki, biz qaçaq. O deyir, "Nəcətparəs. Mən Nəcətparəsəm, nə olum sənin qabağında? Mən haqqımı almaq üçün öz nəcətimdən yapışmayım, kimdən yapışım? Sənə görə iltimas edirəm. Bizim nəcətparəsliyimiz virancər deyil, mühərrib deyil, dağıdıcı deyil, öldürücü deyil, təhqir edici deyil. Bizim nəcətparəsliyimiz haqq qalmox nəcətparəsliyi də gəl vardı ki qəhr olsun. Dünyanın heç yerindən Necavat Paşa çıx olmasa imkansızdı dövlət qurula. Hətt-mən gərək olsun. Amerikanın hər yerinə insanlar billə dinli millətlər, qanlar, rəhlər yığılıb da amma bir yana Amerikalıq altında. Amerikalıq altında hamsı bir millətdir. Hamsı bir millətdir. Bir yana bompaşladılar, xammı biri olur. Qəhr olsun. Gərək olsun bir millət gərək bir millət olsun. Gəl mənəfəəni düşünsün. Mənəfəəti üçün bir yayıqısın. Və biz Azərbaycan türkləri, Cənubi Azərbaycan türkləri xüsusilə bir doğuşlu, hərəkətdə olan, dünya görüşü güclü olan bir millət ox. Bizim dilimiz imperatorluqlar qrupuudur. İmperatorluqların general proqsuudur. Bu şərtilə ki, siz və mən tesarətimiz ola ki, farslar göstərdiyi tarix, ulum i ctimay, ulum siyasət, ulum i revançnasi, ulum i falan-falan bəhmanın divarlarından çıxağa eşiyə özümüz tərif eləyək. Siyasəti, məmləkəti, elmi, demokrasini, azadlığı, istiklalı, qanunu, nəjat palestinə, nəjadit di nəjat palestinə, bunların hamısını siz və mən tərif etməliyik. Çünki hər millət öz kəlmələri ilə, öz ağzından çıxan sözü ilə, öz dünya görüşü ilə özün tərif eləməsə özgedən təqlid etməlidir. Vaxtı ki təqlid edirsən, sən bundan artıq bir şey düzəldənməzsən. Bunu da sənə düzəldib verəcək. Ya fars düzəldib verəcək, ya ingislilər, ya amerikalılar. İstərsən bir ayrısını düzəldəsən, istərsən öz vətəni bir düzəldəsən, öz fikrini büdcəyə tərəfsən, bunu əvəz qoyacaqsan kənara, bu mənim deyil. Bütün mənim deyil, mən istəmirəm, mən özümün üçün istirəm. Çətinlik özümüzün üçün, üçün etərək. Gəlin hamlıqda bu inqilabı cəsarətimiz olsun ki bugünkü gündən başlayaq heç olmasa yataqda tamam fikirlərinizi dinə inqilab eləyək nəmənə fikir bizim zehnimizə doldurublar hamısının ziddinə inqilab eləyək bir dənə inqilab cəsarət xərc edib ax cəsarətimiz olsun fikirlərimizin zehninə zehnimizə dolduqların ziddinə qiyam eləyək sağ qalın şad yaşayın gələn həftə Bugünkü gün sizi görmək ümidiylə. Yaşasın Azərbaycan, yaşasın Azərbaycanlılar, yaşasın Azərbaycan yolunda çalışan qızlar, oğlanlar, kişilər, xanımlar, ağbərciklər, ağsaqqallar. Geceniz xeyirə qolsun. Xoş rüyalar gerəs.